İşsizlikdən əziyyət çəkən 3 uşaq atası ailəsini dolandırmaq üçün zibilliklərə möhtac qalıb. Sosial şəbəkələr vasitəsilə yayınlanan videoda bu haqda danışan şəxs bildirir ki, problemi ilə əlaqədar olaraq Sosial Müdafiə Nazirliyinə müraciət etsə də, ona heç bir formada köməklik göstərilməyib. Evet, salam. Salam. Niyə buradan, neyinsən? Metal yol satıram, 3 tane uşağıma görə. Nə qazana bilirsən bununla məsəl? 5 manat, 6 manat, 8 manat, baxır da gündəlik. Neçə uşağın var? 3. Balaca neçə yaşlardır, böyük? Böyüm 4-dür, balacam. Yəni bir sosial müdafiə əzası, nədir, yardım zat eləmişik. Şey. Müraciət eləmişsən? Demişik ona. Nə deyirlər bə? Deyirlər ki, bizim imkanımız yok. Deyirlər ki, ötərək eləyir. O, şimdi buradan bir şey tapmasan da çörək yoxdur. Ha, neyini? Şəhərə çərəkim şey bu, qadandım bulardım. Bu zibil yeşiklərindən çıxdı. Şöyle... Mən səni qoyacam burada, paylaşacam, yəni ictimailəşdirəcəm. Narazısın yoxdur ki. Yox, yox. Qoy, baxsın ki, bu xalqın, bu millətin neçə oğlandır, qızlı uşaqlardır? 3 oğlandır. 3 oğlan, 3 əsgər yetişdirirsən. Amma heç bir dövrünün şey yox. Allahın qətini də bilmirlər. Allah köməyin olsun. Ha.